Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə keçirilən xidməti müşavirədə Ermənistanın sərhəddə törətdiyi təxribatları müzakirə olunub. Bu barədə Muğan TV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Son zamanlar Ermənistan-Azərbaycan dövlət sərhəddinin Kəlbəcər istiqamətində baş verən hadisələri təhlil edən Müdafiə Naziri Ermənistan silahlı qüvvələri tərəfindən törədilə biləcək istənilən təxribata hazır olmağı və onların qarşısının dərhal alınmasını əmr edib. İsmail Dadaşov, Muğan TV.